Salam. Bugünkü dərsimiz informasiyanın modelinin ağaç formasıdır. Ötən il biz informasiyanı təqdim etməyin qrafik forması ilə yaxından tanış olmuşuq. Adi mətnlərdən fərqli olaraq cədvəllər verilənləri əyərlə şəkildə göstərir, onlar arasında əlaqəni görməyə imkan verir. Verilənlər arasındakı əlaqə ierarxik struktur məna ifadəsə, yəni verilənlər bir-biri ilə şaquli təqdicilik, valideyn-övlad münasibətindədirsə, onları daha əlverişli formada təqdim etmək olar. Belə təqdim etmə formalarından biri ağac yaxud ağac şəkilli strukturdur. Onun bucura adlandırılması adi ağac bənzərməsi ilə bağlıdır. Bu nəsli ağacı nümunəsində də görmək olar. Ağac ağacdan fərqli olaraq ağaç şəkilli struktur baş qayar təsvir olunur. Yəni ağaç şəkilli strukturdadır kök yuxarıda olur. İnformasiya modelinin ağaç formasında obyektlər ağacın buğunları, onlar arasındakı münasibətlər isə budaqlar şəklində təsvir olunur. Elm dilində bu buğunlara, Elm dilində bu buğunlara təpə budaqlara isə til adlandırılır. Başlanğıc təpəyə adətə olduğu kimi kök deyilir. Ağaç şəklində strukturun iki element arasında yalnız bir yol olur. Ağaç şəkilli strukturdə informasiyə informatika da giriş tədarə olur. Bildiyimiz disk, kimi diskdə, bildiyimiz kimi diskdə, diskdə Əməliyyat sistemi fayllar qovluqları da qovluqlar başqa qovluqlarda yerləşdirilir. Diskin özü bu ER-kan e e başlanğıcı, başqa sözlə kökü olur. Əməliyyat sistemi fayl sisteminin görüntüsünü, görüntüsünü kompüterin ekranında ağaç formasında göstərir. Ağaç şəklində şəkli fayla tapmaq üçün onun yolunu bilmək lazımdır. Faylın adı, onun yerləşdiyi diskin məntiqi adına, yəni C e və D diskindən və bir-birindən flash ilə ayrılmış içişək oluqların adlarından ibarət olur. Məsələn, S 2 nöqtə S qloipediya, L riyaziyyat, yəni S və bunu bu Bu şəkildə də görmək görmək olar. Esklopedi qovluğu yerləşir diskində elm qovluğu, mədəniyyət qovluğu və elm qovluğunun çərəsində 3 dənə qovluq yerləşir. Fizika, informatika, riyaziyyat və mədəniyyət qovluğunun çərəsində 2 dənə qovluq yerləşir. Faxtlarla Fa faylın adı, sonuncu göstərilmiş qovluqda yerləşir. Faylın yolunun onun adı ilə birləşməsinə faylın tamadı deyilir. Aşağıdakı faylın tam adına nümunə ə aşağıdakılar faylın tamamına nümunə ola bilər. Yəni loqo PDF faylı, informatika qolluğunda, informatika elmlər bölümü, elmlər bölümü, SK texniki qovluq, iç işlər qolluqlar adlanır. Bunlar. Və bu bucür adlandırılması adı bu, yerləşir. Tamam, onun atomadı adlandı. Bugünkü dərsimiz bu qədər. Diqqətinizə görə təşəkkür edirəm.